Xalq artisti Ağadadaş Ağayev törətdiyi insidentdən danışıb. APA TV-yə açıqlama verən Ağadadaş Ağayev bildirib ki, bu, böyüdüləcək bir hadisə deyil. Hər şey yolundadır. Bəlkə axşam canlı yayın açdım. Orada açıqlama verəcəyim deyə xalq artisti bildirib. Və illərdir sənətdədir. Artıq 50 ilə yaxındır. Yaşı artıq 70-ə yaxınlaşıb. Müəyyən xəstəliklər keçirdi, problemlər yaşayıb səhhətində, hətta bilirsə Türkiyədə uzun müddət müalicə alıb. Ağadadaş müəllimin görüntülərini gördüm. Heç istəməzdim belə bir şey olsun, çünki hər zaman tərbiyəli, yerini bilən və ixtisasca müəllimdir. İllərdir sənətdədir və yaşı 70-ə yaxınlaşır. Xəstədir, illərdir Türkiyədə müalicə alıb. Onun özünü böyük kimi aparmasını görmüşəm. Valideynlərimiz deyib ki, böyüklərin hörmətini saxlayın. Səhvi olsa belə, ona hörmət edin, sakit adamdır. Onu necə hövsələdən çıxarıblarsa, bu vəziyyətə düşüb. Bu sözləri müğənni Nadir Qafarzadə, xalq artisti Ağadadaş Ağayevin dava edərkən yayılan videosuna münasibət bildirərkən deyib. Sənətçi Ağadadaş Ağayevin xəstə olduğunu, onun əsəblərinin yerində olmadığını bildirib. Ələ xüsusda Ağadadaş mənim sakit adamı düşünmürəm. Onu necə hövsələdən çıxarıblarsa, bilmirəm. Neyiniblərsə, o insan bu vəziyyətə düşüb. Yenə deyirəm, mən demirəm, günah kimdə olub, bilmirəm. Hətta belə ağaddaş mən də desə günah, hətta deyirəm də. Mən belə fikirləşim, bu mənim subyektiv fikrimdir. Böyüklərlə biraz nazik davranmaq lazım, hamımız qocalacaq. Hətta günah Ağadadaş müəllimdədirsə belə, ona nazik davranmaq lazımdır. Hamımız yaşlanacağıq. İnsan hövsələdən çıxıb, xəstəlikdən sonra travma qala, əsəbləri yerində olmaya bilər. İnsan yavaş-yavaş yaşlanır. Deməyin, balta çəkir, onu görmədim. Ağadadaş mədəni adamdır, onu hövsələdən çıxarıb. Hörmət edib axsaqqala əl qaldırmaq olmaz. İndi müasirlikdir, deyirlər axsaqqalı da, ağbirçəyi də döymək lazımdır. İndi avtobusda da böyüyə yer vermirlər. Ağadadaş müəllim, bu halınıza məyus oldum, sizi belə görmək istəməzdim.